Bu şəhər haqqında oxumuşam. Onu və onun mədəniyyətini başa düşmək üçün Bakıya səfər etmək qərarına gəldim. Bundan əlavə içəri şəhəri, tarixi yerləri, muzeyləri, abidələri görmək istədim. Bakı haqqında eşidib onu görməyə can atan isə tək bu fransalı turist xanım deyil. Tarixi abidələrin, mətbəximizin və qonaqpərvərliyimizin səsi sorağı ilə Bakıya üz tutanların sayı artıb. Şəhər mədəniyyət haqqında daha çox öyrənmək istədik. Eşitdik ki, şəhər gözəldir. Xarici səyahətçilər üçün də rahatdır. Həmçinin şəhər təhlükəsizdir. Ona görə də mən, həyat yoldaşım və uşaqlarım Bakını ziyarət etmək qərarına gəldik. Çünki burada hava yaxşıdır. İnsanlar nəzakətli və hörmətlidir. Unikal şəhərdir. Biz yerli mətbəxi sevirik və bütün Bakını gəzirik. Pandemiya dövründə ən çox əziyyət çəkən sahələrdən biri olan turizmdə həqiqətən sanki bir canlanma var. Karantin rejiminin yumşaldılması da burada öz sözünü deyir. Paytaxt otellərinin birinin satış direktoru Hürü Koç da çalışdığı mehmanxanada turistlərin sayının artdığını bildirir. Bakıda möhtəşəm Teknofest sərgisi keçiriləcək bildiyiniz kimi. Bununla bağlı da yüksək dərəcədə turist axını, qonaq axını gözlənilir. Gələn ay isə Formula 1 yarışları keçiriləcək və bununla bağlı ölkəmizə səyahət edən qonaqların sayında da xüsusi artım müşahidə olunacaq. Şəhər miqyaslı tədbirlərin keçirilməsi ölkəmizə turizmin və otelçilik sahəsinin inkişafında xüsusi əhəmiyyətli rol oynayır. Bu baxımdan hazırda bölgələrdə daha çox yerli turistlər müşahidə olunur. Azərbaycan Otel Assosiasiyasından verilən məlumata görə yay aylarında daha çox xarici qonaqların ölkəmizə gəlişi gözlənilir. 2019-cu ildən sonra yenidən qapılarımızı açmağa hazırıq. Bütün otellərimiz hazırdır. Və vaksin pasportu əgər ləğv olunarsa, onların gəlişi daha da asanlaşar. Özəlliklə Formula 1 vaxtı daha uzun qala bilərlər həm Bakıda, həm bölgələrdə. Pandemiya ilə bağlı indiki yumşalmalardan sonraki statistik rəqəmlər ürək açandır. Ötən ilin yanvar ayına müqayisədə statistikasına nəzər salsaq 105% artım görərik. Fevral-mart aylarında isə 112% artım görə bilərik. Ümumilikdə ilk 3 ayın statistikasına əsasən isə 110% artım müşahidə olunub. Rəqəmlərlə isə bu 246 mindən çox turist deməkdir. İlk 5-likdə Türkiyə, Rusiya, Gürcüstan, İran, Ukrayna durur. Qeyd edək ki, hazırda ölkəmizə giriş və çıxışına icazə verilən ölkələrin sayı 87-yə çatıb. Məhz bu ölkələrdən gələn vətəndaşlar COVID-19 pasportunu təqdim etməklə ölkəyə giriş edə bilərlər. Ayfər Nizaməddin qızı Orxan Qurbanov, Namiq Sadıqov, İTV Xəbər.